Mən Abdullah Müzahim Məhrəmoğlu. 1992-ci il hərbi komissarın çağırışı ilə Laçın zonasına döyüşə göndərilmişəm. Devlət tərəfindən göndərilmişəm. 1993-cü ilin mart aylarının axırlarında 28 elə bilirəm, dəqiqliyi də elə olar yəqin ki, 28-ci bizdə elə bir gecə saat 3-də xəbər gəldi ki, sağlıq sorunu çəkilməlisən. Hər tərəf çəkilib, biz qalan bizik. Bizim batalyon da o 811 nömrəli batalyona axırıncı dəvə vermişdi. 123-cü batalyonda xidmət eləmişək. Bizi sonra elə bir ki, yəsiz olduğumuza görə, başsız bir batalyon olduğumuza görə, biz Laçın batalyonuna 811-in tərkibinə axır vaxtda keçirmişdilər. Oradan öncə biz elə bir saat 3, gecə saat 3-də bizə əmr gəldi ki, çəkilməlisiniz. Hər tərəf çəkilib, çəkilməlisiniz. Gecə saat 3-dən səhər saat 10-a kimi biz təzə kənddən Pisəniz kəndinə kimi gəldik. Oraya gələndə elə bil ki, bizim bir dəs 20 nəfər elə bil ki, başqa haradasa bir posta ilə. Komandir qaz 66-ı göndərmişdi onları gətirməyə. Biz də orada istirahət kimi onları gözləyirdik. Bu momenti ermənilərin bir uazı, Ural, Sivyaz, bir də Berdiyev deyirlər. O bizdə elə bir Azərbaycanda elə bir texnika yoxdur. Elə bir meşalka maşınları var mı? Beton. Bax, bir sortunu oxşuyur. Üçü daldala biz tərəfə gələndə, birinci avorot elə bil onlar biz tərəfə atıldı. Bizimkilər qabaqla tankı elə bir rəl bıraxmırdılar. Tank bu üst tərəfə çöldü də bir dənəsini atanda o şey, qaz 60-a zil 131-i Uralı. Vurdu partladan, partladı. Onun altına bir iki dənə girmişdi. O azı bir istəkilər düşüb, bir deyəmə mindilər, qaçdılar. O komanda işudur. Orada elə bir ardıcı xeyli qatışma getdi. Axşam üstü Qalib müəllim var idi, komandir batalyonu idi. Elə bir mavini idi. Komandir batalyon, Tahir Süleymanov idi. Nasiyanın iştahı elə bilirəm Qalib müəllim idi. Qalib müəllimin yanında biz idik. Bax, orada o şey öz vazını arxaya Ərikli kəndinə kitaba göndərmişdi ki, get gör orada bizimkilərdən varmı. Bu da geri gələndə meşədən çıxan vaxtı o vazın elə bir patpresindən vurmuşdular. Şoförə dəyməmişdi. Eləcə patpresdən keçəndə o attığına görə onun maşını orada tərk edib də geri qaçmışdı. Biz elə bir atışmadan çəkilib, vermənin o adını götürüb bəyər qaşa çıxanda bu şofir gəldi, oraya çıxdı ki, bəs belə-belə komandir filan yerdə maşın vurulub. Onda o böldü, şəhər də qarışırdı. Bir neçəsi yolun üstündən, biraz yolun altından, qalan da yolun içindən gəlirdi. Biz xeyli bəyər gələndə elə bir hospital tərəfdən yol çıxır. 5 nəfər bizə ayırdı ki, burada yolu gözləyin, arxadan tank gəlib keçəndən sonra düşüb gələrsiniz. Biz orada posta gözləyirdik, yolu tank gələndə təmbəl eləmədi, elə arxadan tankın üstünə mindik. Gəldik, bunları biz çatanda, elə yen olar çatmışdıq o az vurulan yerə. Orada Qalib müəllim dedi ki, qaz 66-dan hamı töküb də irəlim. 50 metr getməmiş, birinci qrantamiyot qaz 66-ya alışan kimi sükut meşə gecədir. Trasüzgüllü ilə alışıb yanır, açıma getdi. Orada CTS-ni tanımadı sözün düzdüyü, kimsə elə özümkünə də yaxınlaşmağa qorxurdum. Elə bir palacinə, yuxarıdan da çığırdılar, tutublar, yəni bizə köməkdi. Biz də elə bir 9 nəfər bu yoldaşlarla sürünmə aşağı düşəndə alt tərəfdən bizim bir yaralımız var idi. Onu az aşağı hospital tərəfindən qaytaranda alt tərəfdən onu da ateşə tutmuşdular. Oradan bilindi ki, altılı üstülü yollar tutuludur. Özdə biz döyüş bölgəsindən haradaydı. Bu arxada gəlib bunlar bu yol tutmuşdum. Bu nə tədim, bu siyasi bir oyun kimi bir şeydir. Mən buna heç cürə müsbət rəyli baxmıram. Çünki istəsələr Laçındakı qoşunu çıxardıb Kəlbəcər saxlaya bilərdilər, verməyə bilərdilər. Yəni Kəlbəcər alınmaz bir dağ idi. Bu ümumən də heç döyüş bölgəsi, döyüşlə də mümkün deyildi. Amma bu nəsə bir deyə bilmərəm. İndi bu devlətlərin öz şeyidir. Haqq ədalət qanun olsa bu qədər günahsızlıqlar olmaz. Tamamilə buna əminəm ki, devlət, hüquq, hər bir insanın qanunu eyni tarazdır. Heç kəsin haqqı yoxdur ki, məsələ bir zərəcə, hər hansısa bir haqsızlığa yol verə bilər. Amma bu qədər bu haqsızlıqlar gedir, günahsız qanunlar tökülür, günahsız insanlar kürov gedirir, işgəncələrə məruz qalır. Qanun varsa, niyə onları atıb onları tələb etmirlər ki, yəni bu insanlar bu vəziyyətdə günahsız qırılmalıdır, işgəncələrə məruz qalmalıdır. İndi biz oradan 9 nəfər
Şemşir vardı. Hospital taraftan o yüzden çiçende bizim öyle bir çiçemeğe karşı üç tanemizin çekmesini su elimizden aldı vardı. Çay iriymiş ben o vakti. Hospitala gelende. Mezarın çekmesine vardı su. Biri benim idi. Üç, bizim üç neferimizin dek bir ne yapacak? Elle verip çekme istiydi. Su bizim ayağımızı üzdü. Orada önce elimiz sesariye çatamadı. Önce mecburen özümüzü çekme için sudan boğulmama. Öyle bir rubok o yüzden bir ter çekebilirdi. Şöyle bir, onda o birisiler ayağını soymadı. Sapoğlu çeşti. Yani o vaziyette o elle verip çeştiler bir ter. O yüzden kadın alim Allah'ım. Siz zenci serbestliğin olup beden su Mart ayının ahırıdır. Bir ev vere oturmadı. Öyle bilsem meşede vecemde kardeşin yadın orada öyle bir sivetten müzik açımı öyle bir vicdan hak. Burada yanır orada getir orada yanır. Para için öyle bir şey kentti mi yaşıktı mı bunların insanları özüne cezbeleyip bir bir cüro tutmazsın olabilir. Başka bir onu ben öyle başka bir şey istemedim. Sonradan anladım. Oradan akşamı kaldık. Bize bizim öz dersimizden de öyle bilinen bizden biraz zararıyla gelmiştiler. Bir üç dört ne var? Biz ne ses çıkardım özümüzüne de yakınlaşabilmişler. Yani mümkündür. Daha önce bu da özümüzüne yakınlaşma o korkusundan atabilir. Bak böyle bir vaziyetlerle dokuz ne seher orada çıklaştı, açtık. Seher düştü, yere bir şey sağ motorunun otoyuna çizdi, dere yukarı. Başladı, akşama kimi kalktı. Hiçbir yere çıkamadık. Bize bu yüzden iki tane ev görünürdü. Lap meşenin içindeydi, aşağı düşmeye değmezdi. Sonra orada geceyi küre küre verdik de çölde yatıştık. Seher seher kalktık. Daha 700 metre çıksaymış, görermiş. Daha kendi ucu var. Orada Dambulak kendi Latin'in. Seher seher çıktık. Çayevin kabağında paltar seherli verebilir iki adam var. O, orada mal, heyvan, koyun ne kadar istersen hamısı kentte golf kasılmış şeyler indi. Deyir şimdi o kapıda adam var, bu kapıda paltar sarıflar indi. Bize ile gelir aralıdı. O bir şey oradan sevişti düştük ki şimdi cüvaçı özümüz sürerden indazat bir yerimizden taftık. Geldi ki işim yok bir iki üç tane Brahmaitler, Kapitlerdi. Onlar karşımıza gelende onlar çeşitli yanarı dedi ki şimdi bölünürüz şu evlerden indi özümüz suyun nesi bir hazırlayacak. Birimiz odun yarak, birimiz peşkar yarak, birimiz nesi hazırlayacak karşı insanlar da. Onun için uşaklardan hansıza gidip başka evlere bakanlar görür ki burada yumurta çaydanla pişip koyulur. Soğutuma et pişip yani yazdılar sürfe açılıp yiyip yiyip çiğdi. Hem için sürfeyeni yiyip çiğdiler. Bunlar kalktı ki teyze sen o burayı tercih ediyorsun. Eşine pişirme ihtiyaç yoktu. Bal da var, koz fındık da var. Ne istesen evde daha imkan var. Öyle bir hazır koyuflar kısmet olar olmuyor. Çiğdimler. Çiğde hazır ayağın için burada hazır istediğiniz. Kimi geldi yağ balakat, flakın içinde bal, kalis bal, kastro kadar geçen yağ, silvişin yağ özü istediğiniz için. Deden onun kimi istedik, kimi balakatı, kimi mürebbiyle yiyir, kimi o soğutmalara inanmıyorum yakın durası olur. Deli balın arası sallar, bir çayla bir bal adı özümüze geldi. Sonra akşama bir iki tane tüyük çesif hazırlık gördük. Öyle bir akşamüstüydü, şer karşına yakın idi. Çiçi çölde gözlüydü ki, birden bizim izimize düşerler, gelen olar daha bir hazırlı. Ona kimi çölde şu uşaklardan gördük ki, kadın, kişi, uşak sesi gelir. Dedi, olabilir birden Ermeni kimlerdense bizimkilerden tuttuğundan parol kimi getirebilir bunları. Tez hazırlı çöle çıkanda gördük ki, iki tane kadın kalardı, kız uşakları. Bir tane oğlan uşağıydı, bir de Naksakal Ahlıman kişiydi, onların atasıydım. Bunları öyle bir şey, tünel yolu gelende heyvanlarını getirilmiş, kavaklarında atla. Çi yazıklar kaskındı, sürünü çıkırlarsa bu var var yatı, bu da kuf çiğitim. Onu da gelende yolda tuturlar. Bunlar güvaçı dediklerinle, özlerinin yalantısı. Ama özlerin dediğinden Ermenilere tefil verir, tuturlar. Yani kanunu her şeyin elinden alıp da Ermeniye bir tane tefil verirler. Bu da öyle bir lobisiler cihedir. Bu Ermeni başı karşında kişiyle mütembellik. Bunu daldan beri kucaklıyor da sun çübürde balada su cihedirmiş. Sahnesine salır çıkardır. Oğlu elinden avtomata alın. Avtomata alanda suyun içinde buna bir tanesini vururlar da oradan aradan kaçırlar. İz düşmesin diye ne yakyalın çay aşağı kaçırlar, gelir ki burada ucu elebilir ki şeyin ihbat üstü var. Bir başı oraya gelende bizi tapırlar.
O da adını qadasını alım. Allah'ın biz tərəfə yetirdiyi bir şeydi. O dedi ki, mən Murovdan belə hər yerdə uzun müddət soban işləmiş adam, hər yer tanıyıram. Yəni, beş parmağım kimi. Birlikdə yəni, bizim yolumuz bu yol yox, başqa yola. Biz elə bir çirik, biz də təxmin tünel yol gedirdik, amma bu istiqamətimizi dəyişdirmək. İndi fikrimizdə idi ki, indi bunlar nəyana da qalışdan zaten tapdıq ki, indilər. Səhər tezdən indi heyvan kəsir, pörtdəyədik, yola götürüb gedirik, çörəyimiz də var. Səhər o başdan idi, erməni kəndin baş tərəfində atırdı, atanda, heç nə götürmək yox, heç bir bəlkə bir qırq civlərinə çörək götürəkdi, başqa bir şey yox. Götürüldü, hər kəs dərə yuxarı, çıxdıq yuxarı, oradan baxdı, heç bir şey yox, gəldi yuxarı, dağın başına çıxanda, Kəlbəcərin ucu zonasına keçəndə, deyilə bu dağın başından baxanda, o toyda üç dənə toğlanın yanında kişi dururdu. Hərlənirdi. Burada yəni nağdı bilirdin ki, adam faktı var. Burada üç dənə onlar elə bir Şəkərəmli kəndindən olan şey Yapon zatda. Onların yanındakı üç vayənini onlar sonradan tapıb da bir yerdə qalmışdı. Biz elə bir ki oradan elə bir şeyin kimi gəldik ki, fikrimizdə o başlı birinin özündə gecəliyib orada baş tərəfdə hazırlıq görüb təzdən oradan çıxmaq idi. Biz gəldik ki, elə bir kəndin içinə gəlib gedəndə gördük ki, evin birindən yolun qırağında televizor səsi gəlir. Televizor səsi gələndə radio, televizor demərəm. Dedik ki, burada yəqin ki, ola bilər, parol kimi də ola bilər da. Hazırlıqlı, qoy görək, burada dayandıq. Ya evyəsi, evyəsi, İsmətlə Elşad, zaman bizi yaşlı insanlar idi onlar. Çıxdı, salam, ölü, kəli, üç salam. Bəs belə biz filan yerdən gəlmək insanlarıq. Xoş, 5-15 dəvət elədilər, hələ Kəlbəcər verilməyib, ola bilməz verilər. Gəlin, o pişə oturun, birlikdə qonağımız olun. Allah şen eləsin, Aksuni İsmətçildə oturduq. Qəşəng peynirdən zaten gətirdi, qoydu öz şəxsi heyvanlarından. Bir dənəsini də kəsdilər. Öz şəxsi heyvanlarını kəsdilər, pörtətdilər, getdilər, dedilər, kənddə bir aləm adamlarımız var. Nə danışsanız, Kəlbəcər verilə bilməz. Hə, dedi, bu kişilər, bu uşaqlar filan yerdə tutulub, tünel gedib, nətər verilə bilməz, ayaq ola bilməz. Dedi ki, dedi, yaxşı ola bilməz. Onda bunların güya ki, umutları var. Kənddən gəlib vertolyotla bunları aparacaq, burada bu qədər insanlar qalıb, bunlar qoya bilməz. Bunlar da indi yəqin ki, özlərini mən elə bilirəm ki, o İsmətçinin Yerşətçinin yuxarılarda damları var imiş, yəqin ki, onlar ona güvənilmiş ki, yəni bunları qoymazlar, daha 100% vertolyot bura gələcək, bunlar buradan vertolyotla çıxacaq. Hara vertolyot bura gələsi diyor, Kəlbəcərin özündən daşdan daşıyıb, yəni axşam son xəbərlərə qulaq asanda, orada dedi ki, bizimkilərin gün orta saat şüradələrində gücü çatmadan, Murovun ətəyinə çəkilib, Kəlbəcər ermənilərə təslim olunub, verilib. Ha, indi Kəlbəcər gedib, bir sivyazınız varmı? İndi burada qaldı hamı çıxış yol axtarmağa. Dedilər ki, bizim yuxarılarda mağaralarımız var. Gəlin səhər-səhər tezdən hamımız səkilə yorulara, kəndini biraz nəzarətə salaq. Burada tərtər çay var, onu keçmək mümkün deyil. O ilə bir kürün parasıdır, peşkün mümkün deyil. Onda daşqının, çayın daşqınların gür vaxtıdır, qarın əriyən vaxtıdır. Qobüsü, biz qalıqdıq yuxarı, iki evdə məsunlaşdıq, orada yaxın-yaxına, kəndin əyanı gözləyirdik. Sminlə də aşağı hissədə, elə bir post kimi, çiçi gözləyirdik, sallatlar ki, kəndə girib çıxanı, belə. Onda İsmət bizə dedi ki, elə biri mən idim, yanında olan, dedi ki, əsir ona Erməniyə qalır, gəlsəniz, iki nəfəs sallat, bir özüydü, gedək bir bizim evdən, lazım şeylər var, daha bildən bizdən götürək çıxalım. Onda biz indi aşağı, inəndə, biri mən idim, dəqiq yadımdadır ki, düşdü içən olsun, orada bir yaxşı kompot açdı, mescidin yanlarında deyirlər, oturduq, içdik, onun sonra elə yanayla bəndin qabağında durub da kəndin əyanı gözləyirdik. Gördük, üç dənə güllə atıldı. Üç dənə güllə atılanda baxdıq ki, o ağzın dalında bir dənə, bax, buradan yuxarısı adamın görünür, virisin dalında adam gəlir. Tez erməni dizinə çıxdıq, şey eləmək, Dedik ki, indi gəlib çatası olsa, yəni ortalığa, avtomatik biçmək lazımdır. O da elə bil ki, kəndə o bəyək dediyim üç dənə qıracdan adamlar var idi. Onlar bizim yanımıza gəlmişdi. Onlar qayıdıb ki, edən maqamları da, mən elə biləm ki, kənddə adam olduqlarını onlar şübhələnib görmüşdü. Onların qayıdışını görüb də şübhələnmişdim.
Onlar yarıdan qayıtdı da, geri vaz qayıtdı, getdi. Qayıtdı, çıxdı, yuxarı çay erməni gəlmişdi, gördünüzdüm, dedilər, atdı, çıxdı. Bu şey hamı hazırlı, gözlüyə qarı olsun. Səhər-səhər hamı o başdan təzidən yenə. Bu dəfə üç yıl atılmadı, bir neçəsi çox atıldı. Kənddən girişinə Ural maşınla idi, bir də Oğaz verisi idi. Kəndə daxil oldular. Biz elə bir kəmin evi təcil edib, dağın dalından yuxarıda mağara vardı. Çıxdıq arxayla yuxarı. Elə bir yaşlıları, qocaları aşağı mağaranın içində qoyduq. Özümüz yuxarıda qayanın dalında, daşın dalına kəndə nəzarət edirik. Görək gəlinlər nə qarır. Şarsa şart, elə bir qapıların kıflarını qırır. İstədiklərini dağıdır, yoxluyurlar. Bu İsmət dedi ki, bilmirəm, bizim yaxın qohumlarımızdan da güvəçi dedi, filan kəsdi. Ola bilməz da, bu Uralla güvəçi bunlara parmağa gəlib. İstəyirdi, qalıb getmə, tələsimə, gözdə 2 dəqiqə görür axınına nəticə verir. Anam. Dedi, yerə bu qalxan momenti hansısa bir evi qalışdırdılar. Dedi, filan kəsdim, həmən o istiqamətə də o dediyi adamın elə bil ki, maşın o istiqamətə gəlmişdi. Ev alışanda, Aysimət, indi adam gəlib evimi yandırır, Təzədən kirmizcə dayandı. Onlar axşama kimi nə varsa bir Ural polnostu cəbədən xalçadan yığdılar və salam. Axşama gələndə bir dənə Niva götürdülər. Bir döz virislərindən kəndi təcil edirlər. Amma qalıb qalmadıqlarını deyə bilməzdim. Onu yalan soruram. Çünki nə qədər adam gəldiklərini deyə bilməzdim. Akşam üstü daha biz de düştü kendim baş tarafından anca planımız oydu ki yani gücümü çatandan bir tane yorgan mı ne elimizde keçenden gidiyor kendim baş tarafında şırran çakası deyirler oradan kalak kendine bakalım. Bu şu ata eşeğe gücü çatan ne bileyim yine o kadar eline keçenden yükledik gittiği orada şırran çakası kendim baş tarafında orada yine bir şey yığıştı ve serler bir tarafta oldu. Bir mağarada. Mağara çox idi. Ondan ailələr, bəzən yaşlılar bir tərəfdə oldu. Allah rəhmət eləsin. İlə bax bu sərmayənin öz ailəsi ilə bir mağarada oldu. Onların yanında təkçi özləri idi, öz ailəsi idi. Biz əsgərlərə təkçi qulluq edirdi ki, İsmət Elşad idi. 4 dənə öz yeri kəndçilərinə Yahya Qəzənfər idi. Bir də onlar içində olmaqla 21 nəfərə təkçi elə bil 9 biz əsgər idi, bir yeri mahir idi. 10 əsgər, 4 onların özü elə bir 2 İsmət, Elşad, Yahya Qəzənfər. 14 nəfər biz zamanlara. Biz də 7 4 uşaqdı, öz yoldaşı, özü qaynatası 21 nəfərə təkcə o qadın qulluq edirdi. Yəni bizim pişmişi, düşmüşü, yeməyimizi, yuməyimizi hamısını təkcə edirdi. 13 gün elə bir Birlikdə bizlə də düşürdü kənddən lazım olanları. Bizlə barabar yığırdı da, dalını alıb gətirirdi də. Yəni, çox qoçaq insan idi. Adam haqqısını danışar valla. Heç o yoruldum demirdi. Yəni ki, dəyəm ki, gətirirdi, qulluq edirdi. 13 gün sonra elə bir ki, kimsə kimizdən kənd adamlarına, yer adamlardan heyvana gedib baxırmış. Həm də bizə çatan məlumata görə alaf da atırmış. Bunu ermənilər kənardan görüb, izləyiblər ki, görüb buharıya gedir. Da, bu yəni bu girdi. Buradan qayıtdı, gedişini görəndə o qabaq tərəfdən istəyiblər ki, orada mağaran qabana bəzən çağırdı tuturlar. Bəzən paltar da sərilib. İndi onu oradan avtomatik bildirir ki, burada insanlar yaşayır. Onda oradan razvedka kimi o qıraqdan baxırlar ki, çoxluqdur. Biz elə bir ki, dağın başında dururduq, tez-tez də yoxluyurduq kəndi, gözləyirdik. Uşaqlar dedi ki, kəndə bir Ural maşın, bir teqaşı tank, elə bilən, belə bir texnika, bir nə qədər insan kəndin mərkəzində toplantı çıxdıq. Burada çoxluq yaratmaq olmaz. Az-az gözləməli kəndi, yəni nəzarət eləməli. Bax o mağamında onlar tamamilə hazırlıqlı gəlibmiş. Bunları bizi tutub aparmağa ya qırmağa hazırlıqlıymış həmindən. Elə bil ki, 2-3 çöldə gözlənilir. Qalanda mağaranın içində çöldə yəni hərəkət olmamaq şərtiyləm. Bir ani vardı, bizim qalmaq tərəf tuyundan bir yuxarı qalxdı. Hamı dedi ki, bəlkə meyvanada da gəlir, onları aparaq, gözləyək də. Amma bayırda 3-4 nəfərimiz nadir var, cavanlardan, əsgərlərdən də var, yerlərdən də var.
Ha. Komşu, bunlar belcem de indi öz günahları öz boyunlarına yalancı olarak. Ben orada öyle bir dəqiqlik deyə bilmərəm. O maqam alttan tutuyorlar, onlar dərə yuxarıda gəlir, arxadan da gəlir. Bizi kurku almışdılar daha doğrusu. Biz mağaranın içində olanda çıxış yolu üst tərəmizdən gəlmişdi. Onlar demədən biliflər ki, gəlirlər, mağaralara xəbər düşər, cəmaat çoxluq olar, çıxanda bilinər. Mən elə bilmem, o maqamında o çöldəkilər bizim öz uşaqlarımızdan, vayenlərdən də, yeri adamlardan da qaçarlar. Qaçanda arxadan atarlar İsmətin bu hissəsinə dəyər. Bu hissəsinə dəqiq dəymişdi, yara. İndi o qədər dərindən cədə almamışdı, amma dəymişdi. Bunlar sizin çağda kim idi? Bunlar gedər. Bizim çağda bax buydu, o rəhmətli Vüqar idi. Bax orada bir dənə belə baca kimi yer var idi. Orada sözün düzün Nivat Şuhar keçəndə orada mən gözləyirdim. Ona dedim ki, o küçdən bir 5 yaş da, yəni o yüzden gözlə da indi yolağın ağzını gözləyə. O dedi ki, yox, mən buranı gözləyərəm, sən gəl oraya. İndi qadasın Allahın, indi qismət Allahdan idi. İndi bəlkə orada nağdır, mənim özüm gedə bilərdim onun yerində. Amma o məni oradan çıxartdı da, bu deşiğin ağzına mən gəldim. Orada avtomatın burnu, biraz birə çöldər. Uşaqların dedi, girov düşənlərdən, sonra çıxanlardan görə ki, erməni göstərilmiş mənim avtomatımı yerində. Yəni ki, burada avtomat var. Bak, bunu özləri deyildi, indi yalancı olaram, mən onun içində olmamışdım. Əvvələt, bak orada bizi o momenti kuruq aldılar. Çıxış yolu yoxdur. Çəriyə Pratevni, o askor üçün deyil, askor üçün olsa heç bir nəfər çıxa bilməzdi. Bu Pratevni yumru limonkalar var idi, ondan atırdı. Hə? Ondan atırdı, tüstü bırakır, tiğada tüstü bırakır. Yəni askor bıraksa bir nəfər oradan çıxası mümkün deyildi. Ondan bir dənə attılar, yəni ki, çıxın, siz təhsilim olun, siz dəyişəcək. Bu birinci heç kimə təsir eləməmişdi, heç kimdə yox idi. O rəhmətli Yaman momenti çıxıb bir də atmışdı. Hə, o rəhmətli, Allah rəhmət eləsin. O Vüqara atmışdı. Bir də elə bir ki, qayıdan momenti həmən yerdən qatıblar. O ma elə gəlir ki, onun qucağına düşmüşdü. Çünki burada partiyanda həm qorxudan həyəcandan, orada içəridə partiyam, tüstü ucu. O partiyanda ucu orada onun rəhmətə getmişdi, hissi olunurdu ki, daha orada mümkündür. Bizdə də orada çıxış yolu yox idi. Yəni onu gözləyirdi ki, neçə gülləmiz var, girəcək, vuracaq. Gülləmiz də qutaranda axırıncı bizi də nə var, buradan da ya öz limonkamızla təslim olacaq, ya buradan qoy bir dəyə kəlləmizə. Sizin kağıda kimlər idi, adlarınız? Valla, onun yalancı olaraq, mən dəqiq ki, yəni o momenti mənim heç nə yadımda o qədər qalmıyor ki, kim idi, bax biri, bax dəqiqliyə buydu. Birlikdə səhər-səhər bizlə çıxdım da, yəqin ki, elə birdən o Həcər getdi, su gətirdi, atasına verdi. Atası gecə saat 3-də yaralandı da, gecə saat elə bil ki, elə bilib ki, da ermənilər çəkilib, da sakitlik yaranmışdı. Sonra kişinin adı nədir olasın? Əhliman kişi. Əhliman kişi. Əhliman kişi, qızı Həcər, bax mənim yanımda, dəqiq onu bilirəm. Qızı Həcər, Lalacil, o sərmayə gilinə, Cirov kimi özləri təhsilim oldu. Onlar da bizim mağarada idi, sərmayə idi, öz uşağı idi. Onlar orada həmən mağarada çörək pişirilirdi. Çörək pişirilirdi, ermənilər gəlməmişdən qabaq, yəni orada çörək adlara görülürdü. Prostu ermənilər gələndə hər şey dayandırıldı, keçirilmişdi. Heç nə yox idi, prostuda ondan da çıxış yolu yox idi. Orada da... Sərmayə gəlin özü, yəni belə ki, çöldəki o birinci yuxarı mağarada içində heç bir əsgər olmuyor. Yaşlı insanlar, qadınlar olub. Onları siftə bu qayda limonku atanda qorxudublar ki, təhsilim olun, siz aparıb dəyişək öz dilimizdə. Bunlar da heç kim yanında bir dənə ürək dirək verəsi, yəni çıxmağa mümkün olmayası bir insan olsa bəlkə çıxmazmışlar. Onlar o qayda təhsilim olanda bunları mağaralara salır ki, çıx filan çıxar. Bunların səhsinə, küyünə də bunlar hayaküyə düşdü ki, bunlar hayaküyə düşdü ki, yəni bunların içində güya yoldaşı, uşağı təhsilim olub, gürovların içindədir. Sərmayə gəlir. O kişinin bir nasakan bir de saldılar bizim mağara dedilər ki. O hələ ona gələcək. Bax o bax o Allah rəhmət eləsin. O ailədə Çingiz gil var idi. Çingizin burada bir dənə əsgər var idi. Əsgər o xasa yəqin çəkisən, çəkisən deyə bilmərəm. Xasanın öz ailə üzvləri, dədəsi gil, qardaşı gil, bacısı gil, anası gil. Bax orada elə bir ki, erməni kurqalanda o bədbaxtçılıqda belədir ki, onun hemen
pis de diye, xəyanətkar da demək olmaz, ona qəhrəmanlıq adı da vermək ola bilər ki, yəni öz istədiyi ailəni, namusunu, qeyrətini düşmən tapdağına verməmək üçün o üzə görüb ki, çıxış yolu yoxdur. Erməni qurqu alanda, bax, özünküləri öz gülləsindən özünü də vurmuşdu, özü özünü də vurmuşdu, həm bacısını, anasını, atasını, plus bu Xasayın oğlunu, yəni qolundan idaq bizdən düşmə gülləsindən olmayıb, öz gülələrinə yəni vurmaq istəyəndə o nəriz darvat deyib ki, vurma da, da olmaz da. Bax o momenti, onlar da Nəcizin özü də təsirim olub, çıxıb kirovların içinə. Uşaqları da, Xasay yoldaşı sönməzlər, onlar yuxarı mağara doğruflar, oradan yəni onlar təsirim olmayıblar. Bax onlar təsirim olub, bu kirovların içində Allah rəhmət eləsin, başqası yox. Yuqar vurubmuşdu, o dəsi bir gələndə onları yaralını bunların üstünə qoymuşdu. Yəni bu şeylərə bax da, girovlara qaçan olmasın. Bu bədbaxt öz canlarında qan itirilmiş adam, özü söz alınmış erməninin. Bu momenti də şəhər qarşıdan vaxtı olub. Ara sakitləşəndə bax orada Sönməzin yoldaşı, uşaqları Sönməzin olmadığını arada görüb də bunlar aradan çıxıb. Xəlvəti qaranın. Bunu görəndə Xasayın yoldaşı uşaqları buna baxıb aradan qaçıblar. Qaça bilir, girovların içindən. Sonra bu Nəciz var idi Laçınlı, o Əlmanın qızı. Bax onun özü həmən girovların içində təsirim olmuşdu. Onların içindən o qaça bilib. O yəni, mən birdən deyəsən, deyə valla, yalancı olaram. Valla kömək olsun, mən o qızdan narazılığım yoxdur. Tamamilə hərbikisi gül parçası kimi uşaqlar idi, prosto şeytana nələt, nəysə də o barədə şey eləməli. Əlqərəz, onlar da bu xoqaydı. Sonra kızı o həcət çıxmamışdı. O bizim yanımızda axıra kimi qalmışdı. Elə gecə haradasa saat 3 olardı, ara sakit idi, tamamilə atma yox idi. Elə bir bu momenti, bu Əliman kişi rəhməti. O çıxır ki, yəni elə bir görək çöldə rahatçılıqsa, sakit idisə, aradan qaça bilək. Bu momenti bu hissəsindən bunu vururlar. Bu da çıra-çıra içəri girir ki, vur o məni, burada vurmaq mı? Burada güllə işlətmək yox, içəri girəni vurmaq lazımdır. Özümsünə güllə atmaq yoxdur, çıxırsın, bağırsın, heç bir şeyə ehtiyac yoxdur da. İndi gücün çatası deyil, nəsə eləyəsin sən burada. Əlan bir şeyə çatası deyil, ancaq biz onu gördüksən, deyək ki, nə aldın ki? Düşmən girəsdə vurmaq. Bax, həmən momenti, bax orada o Ümmət dayının yoldaşın da aşağıda erməni o xəstə idi. O qabaqlar kəndisində bir işləmiş qadın idi. O xəstə paralej idi. Yəni, hərəkət də yox idi, durub yeriyəsi də döyüldü, yataq xəstəsi idi. Onu elə bil ki, içəri giriblər dediyindən qalq da, təsirim olmağa, bu da deyib xəstə. Bax, orada gözünün qabağında Ümmətin vurublar. Ondan sonra Ümmət çıxardıblar ki, gir buradakı bizim mağaradakını. Çıxartdı buradakı insanları. Ümmət kişi girdi, gördü ki, hənirti var, adam var. Bir aborot dedi ki, bizə dənə bu meydi çıxart. Yəni, qoy elə bilsinlər ki, silah yoxdur, bu avtomatı zatdır, bunu söyləşir. O ki, bu bunu çıxartdı ki, ala bax, bu da avtomatı, rəhmətli. Çıxartdı ki, ala bax, bu da avtomatı, burada yoxdur. Adam. Bunu bir də vururlar ki, gir yerdə qalanı çıxartı, ola bilməz daha burada vəyin var. Bu da daha öncə girir ki, yox, bizdə hənərdə çoxdur, çirmişsə gir o daşın dalına, qal orada da, çıxmağla öyünsizdə, ara ölməyə mi gedirsən? Çıxmadı. Çıxmadı, çirmişsə o da bizim yanımızda qaldı. O şu, üzümüzə xeyrinlə açılsın, səhərə kimi biz o çıxlaşana yaxına kimi. Orada qaldıq, qəşəng biraz qar yağmışdı, izdə yox idi. Onda bu momenti rəhmətli Əhliman kişi sudan yanırdı. Yaralı, ancaq su istəyir, içəridə də yox idi verməyə daha doğrusu. Onda dedilər ki, daha elə bir sakitlikdir, çöl də elə bir yoxladıq, ümumiyyət daha çıxdı, yoxladıq elə bir, atma da yox idi, izdə yox idi. Qaç bir qab su gətir çaydan da, bu kişiyə ver, yanına qoyaq da, çıxaq gedək. Bu da sözün üzdüyü atadır. Yəni, o vəziyyətdə daha sonra ona gedir, buna bir şey deyilmək yox idi. Qaçdı. Qızı getdi. Qızı getdi, heç kim yox, qızı getdi. Bir qab su gətirdi, gəldi, yanına qoydu. Doğrudan da hamımız mağarada olanlar təsir bir çıxdıq çoğanım. Çıxdıq, daha Ümmət dayı bələdçi kimi bunun dalında gedirdik.
geldi. Orada yaylak yerinde mağazindi. Bak orada biz yetişmişti. Dağımızdan bizimkiler çağırdı ki haricisiniz. Gaydan bizimkiler buradadır. Dağın başı suyu hava geldi yığıştık biz de buraya. Buraya yığışanda bize gösterdiler ki Qaraçanlı kəndində bir dəs insanlar var. Bakın oradan yürüm insanlar kənddən çıxdı. Səhər səhər geldi. Qayanın dalında bir xeyli adamdır. Yığışıblar. Axşama kimi orada durdular. Şəhər qarşına yaxına kimi. Onlar elə bir qayanın başından nəzarət edirlər. Erməni gəlir. Nəsə lazımdır, neçə nəfər gəlibsə onları gözləyirlər. Neçə nəfər kənddə qalmayıb, gediblər, daha güc şəhər qarşı. Buna kəndi çıxdılar mı? Ondan sonra yavaşca dərə aşağı düşürlər, baş evdə qalırmışlar. Sonra da səhərlər yenə həmən kimi qayda çıxırmışlar. Özləri üçün axşamdan pişirirlər, düşürürlər. Səhər-səhər çıxırlar, o qayanın dalında dururlar. Bizim uşaqlardan iki nəfər elə bir ki, dedi ki, onda gedək, bunlar aşağı düşən momenti. Onlar bizimkilər olsa, işarə eləyəcək, siz gələrsiniz. İki nəfər söndü, bizim uşaqlardan gedəndə, o qayanın başında əsgərlərdən idi. Bunlar üstdən aşağı düşəndə, dayanın, dayanın, atarıq. Bunlar deyib ki, biz filan kəslərdən, filan yerdən, filan adlarından, Dendi bunu silah koyun yere. Özünüz gelin. Silahı koyuflar, gidirler. Ondan sonra ki, tapışırlar. Daha dəqiqliyle bilirler ki, biz Azərbaycanlı, biz de məcburu düşmüş, tora düşmüş bir insanları. Təzdən bizə işarə edirlər. Biz de tökülüb gəlib, yığışmışıq bir yere. İki gün, paçta ile bilinim. İki gün, üç gün, yalıntılar. Sözlər, bir yerdə, elə bir akşam bir qalırdı. Səhər-səhər çıxırdı o dağın dalına. Biz de kendi gördüğümüz yola gidenden sonra düşürdü yaşam. Bak onda elə bir kar buraya kim geçecek bir aprel ayının 20'si kar yağan geçecek. Fadasını almalıların indi kismet idi. Deyirsən belə qarda kimdi gələsi. Tövlədə yemək saat pişti hazırız ki, indi bir gün para gün çıxanda harəsində götürməyə, özümüz yeməyə hazırız görürdüm. Faktorda pişirilir. Bak burada ben de çölde qadan almaya. Elə belə pilləkənin ayında ev bak belə pilləkən belə evə pişirdi. İki mərtəbəli evdir. Ondan durup sigaret çəkirəm. Ama xəyalımdan keçir ki qadan almaya. El tanım. Yani benim Azərbaycanın azadlığına çıxıb sərbəst bir nəfəs aldığım bir gün ola bilərim. Xəyalımdan bu keçir. Bu momenti gördüm ki iki dənə qara kaçdı. Bir ağaç kötünü oxşuyur deyə bilmərəm. Gözüm qardan şuadan alacalanıb. Deyə bilmərəm. Yoxsa xəyaldan erməni keçir, gözün qabağına canlanıb deyə bilmərəm. Gözümə inanmadım ki, qarın şüası adamın gözünü biraz qamaşdırır. Gözüm belə-belə ovaladım da dəqiqliklə belə baxdım ki, yox. İki dənəsinə tuşam. Qaraz darab xaçdı, böyürdə əvsudan bunlara nəsə deyir. Ona kimi bu bir evdən Malik adında Kəlbəcəri yer adam idi, Meytxandayının qrupasından idi. Oradan çıxdı dedi, sizə demədim, moriyə istəlməyin. Bu deyə bilmərəm, içəridə bəlkə indi bir belə dillə bunlar qayıtmaq üçün biz, yəni çoxluqdur ki, bunlar bəlkə çəkilə, biz də bir çıxış yolla. Bəlkə də indi elə bilib ki, bizimkilər acdır. Sürün Azərbaycanlı, biz, yəni millət nə qədər yığsa da, göz doyası dur, vicdan haqq. Yəni bunlar istəyir ki, çıxmağa ümidi yoxdur, nəsə axtarmağa şeyləmə, bəlkə onlar üçün deyə bilmərəm. Bu minvalla deyəndə gördüm ki, bu iki dənəsi Qaraqaşdı nə deyirsə, bunlar silahı götürdü, örgün divindən əylə-əylə bunun üçünü mən görürdüm. Üçü, dörd, beş, altı, yedi dal kəsildi. Bunu da gördüm, dal gəlmə, özüm attım pilləkənin içəri ki, evin sizin erməni getdi, pərdən çəkənə ucunlar susqanı düşdü. Da belə dərə aşağı dərə, butaydı butaydım. Göy məsafəsindən pataloku 150 metr uzaq başa məsafə olar. Çıxıblar o toya, onlar ermənilər o qarın içində özləri uzanıb. Həlsədə yox, uzanıb qarın üstündə. Ayaq tutan erməni gəlib çıxıb qaçırlar. Ən arxada cəllatla zərdaplı olandı. Birlikdə çıxırdıq. Özüm düz yolla Laçındaykən bir yerdə olmuşaq. Bu momenti çıxanda dedim acəl, bu sərmayə rəhmətli də iki qollarından yaralıdır, üç körpü də balası, çıxıblar, qardan ürəyə qan itirmiş adam, irax bizdən, bax, qəd, bax, belə qalıb. Bundan at düzəlmir, bax, bu vəziyyətdə qollar beləcə qalıb, qara batıb, yeriyə bilmir. Üç uşaq da buna sığınır.
He. O Səma xanım o çahadan əsir götürüb gedəndə qollarına onlar güllə ilə vurmuşlar orada. Güllə əsir özü təsirim olub girov girovların içinə qarışan məqamında o çölə çıxan kimi. Bu tarixi bir imtihan idi. Adının qadasını alın. Bəlkə də indi Allahın verdiyidir ki, bax bu sizə çörək verir bu qollar. İndi bu günləri bu qolların ikisi də yaralıdır. İndi görürüm ki, yəni kimsə ondan onun üçün bəlkə Allahın bir sınav imtihanı deyə bilmərəm. O barədə mən adının qadasını alım, Allahın işinə də aparmaram. Niyə o birlər qadınların imini boyun qollarından vurublar? Çox maraqlı. Maraqlı Allah Taala'nın mən yenə deyirəm, bir tarixi imtihanı idi. Özü demədi, nəsə soruşurlar, yəni nəsə. Vay Allah qədəm, onun özünü salıblar ki, gir buradakıları çıxart. O bir kahıya. Bizim kahıya. Gir buradakıları çıxart. Gir buradakıları çıxart deyəndə, bu da girib ki, yoxdur adamda. Ha, burada bir dənə saldat var idi, onu da öldürübsəniz. Ha, öldürübsəniz deyəndə, o ümbət işi onu da salmışdılar ki, ölüb, çıxartmayın. Yəni, onda üstə düşəndə bunu çıxart. Amma maqamında bu bir çıxanda ki, bir qoluna vururlar ki, gir dişinlə çıxart da, buradakıları bir də çıxart. Bu da girib ki, daha birinci də vurulanda, məni vurun da, yaralanmışam. Qoyun, ölüm da, zulümdansa ölüm. Bu onda biz heç kim vurmaq mümkün deyil, özümüzünə güllə atmaq mı? Yəni elə bir fikirdə döyüldü. Yəni təsirim olmaq deyəndə görürsən ki, kürovluqdur, özümüz özümüzə vurmaqdır. İkinci bir insanı yox. Ancaq ki, Müsrətdən erməndən qırmaq idi, neçə ki varsa. Sonra da ancaq özün özümüzə bir dənə güllə qurban vermək qutarda getdiydi bizim. Fikrimiz o idi, amma bu o maqamında çıxan elə bir təsirim olub, bir qoluna vururlar, bir də qayıdı uşaqlar çöldədi, anadır. Balasının ötə çıxanda o bir qoluna vururlar. Aparıb qoyurlar kürovların içində. Bax, orada kürovlarda o yaralının səlahiyyətində olanda bunlar görür ki, bu özünü itirib, ailəsi yoxdur buradan. Deməli, ailəsi təhsilim olmuyor ki, burada yoxdur. Onlar da ailə canlıydı. Ona görə o aranı xəlvət bir varadan çıxmışdılar. Qan axa-axa, qan axa, bax o qayda axa-axa çıxmışdılar. Qollarını uşaqlar sarmışdı daha doğrusu ki, indi cırıq cırınlardan, əlinə keçən parçadan sarmışdılar da. Sonra bax oraya gələndə Allah kömək olsun, ümbət dayım əvəzsiz bir dənə doğrudan həkim imiş. Yəni, o sırf o qolların simlənməsinə qoymadı necə, qoyun dərisindən. Heyvan dərisindən, günlən, yəni evindən gedib dərman gətirmişəyə, yəni onlarla o qolları, yəni o insan sağaltdı, pürüstə onlar, su gədənin öz qolu, bax, eləcə bir dərdən, damardan, bir şəhriyarın qolu, bax, eləcə damardan, edək bizdən, bax, belə sümük götürülmüşdü. Sırf dərdən sallanıqlı idi, yəni o qolda dəm qolu yox idi. İndi bax, bu saat senin onu çəkə bilərsən, deyə bilmərəm, sırf o uşağın qolu, yəni bax, bu vəziyyətdə dübələm düz onu, bu həyata Allah kömək olsun. Yəni, ümmət dayının çox həkimlik barəsində çox böyük əvvəlsiz işlər oldu. Yəni, onları balla, xəlis balla sarmaqdır, qoyun dərisindən sarmaqdır. Evində ay təşkil, mən qadr olana qədər istəyir da. Belə şeylərlə sağaldıb. Ondan sonra elə biləm ki, oradan çıxdı, o qarda uşaqlar da anasına sığınıb, axırda cəllatla kimiz gəlirik. Gələndə dedim, ay cəllat, çıxmağa ümidi yoxdur, papa canı. Bir belə pul gəldi, ana. Tuk dəydi, uçdudur, bir-bir nəfəs getdi. Gəl, ağlın kəsdi, düşman gözün qabağında bunları təhcik etməyək, götürək aparaq. Cəllat dedi ki, sən onu mən bir adını da apara bilmərəm, istəyirsən qoyma. Sönməz Ələkbər qabaqda gedir. Ay, Ələkbər gedir, ayrı düşüblər. Onlar başqa mağarada, onlar elə bil ki, Nərgizin yoldaşı Xasaydı, Ələkbərdi, Məzahirdi, Elşaddı. Yəni, bunlar, onların Yahyanın kəlləsinə vurublar, o açışmada varmı? Yox, qarda yatıb qalıb, indi öz günahlar, öz boynlarını sonundan ayılıb, gəlin mağaraya. Bunlar mağaranı elə bil ki, produkt alınan, qarya kimi gedib görək, ölənlər kimdir, qalanlar kimdir, indi burada bizimkilərdən varmı, yoxmu, yoxlamağa gedəndə Yahyanı tapıblar, gətiriblər. Onda Yahya qarın içindən, bax, o qayda vəziyyətdə çıxmış adam idi. Bax, o Onlar ayrı nəbinin kaxası deyirlər, sönməzdir, Yahyadır,
irşattı, mezahir idi. Bizim saldatlarımız, bir saldat da var idi, onu bilmirəm. İndi bizim iki saldatımız dəqiq yox idi. Bizim elə bir iki, o biz Qaraçanlıda olanda, bizim saldatları da yoxlamaq üçün de gəl. Onu onlar dəqiq bilərdi. Valla yadımdan çıxıb indi kim olduğunu, bax o Nəbi Şahasında iki saldat olub gediblər. Bir de bax onlar. Biz sonra elə bir ki, o həmən maqamında cəllat dedi ki, valla mən qardaş, canıma güvənim, bunu hərəkim apara bilərəm. Hərəkim aparım. Mənə bir adım da aparat döyüləm, özüm istəsən. Dedim mən özəm də, valla billah, düşmən gözün qabağında bunu tərk etmərəm. Adın qadasını alım, ay Allah. Sürünə çıxmaq ümidim yoxdur. Bu an mı sürəyi? Umudum yani ancaq bu an mı, mı bir anlata tapışdım, getdim. Ama qoy mən bu dünyadan heç kəsə borçlu olmayayım. Saf və paç. Öz insanı borcumu, vətəndaşlıq borcumu, gücüm çatan qədər, düşmanın qabağını tərcih etmədən bunu 5 adımda götürüb aparsam, düşman dalımdan vursa, mən Tanrı qarşısında saf ölməyimə bunun üçün razıyam. Tərcih eləmərəm. Düşmanın gözü qabağında, o qardaşın özü görürdü, dərəbap eləcəkdi, 150 metr göy məsafəsi ilə asıl avtomatik bir-birimizə qırasacaq. Yəni, açılmaz. Nə onlarda atma var, nə bizdə atma var. Dedim, sərmayə bacı, avtomatı verdim ha bilə ki, sən bunu götürə bilərsən uşaqdır, 13 yaşında uşaq, bir belə ki, cələfsiz uşaqdır, onlar boydan da xırdaydı, yəni elə bir, dedim, avtomatı sən götürəsən, amma bana mən götürüm. Dedi, hə, avtomatı verdim buna, bunu götürdüm, hamı gedib təkcə arxada, şükür Allah təalanın böyrünə, indi yolda uşaqlardan soruşuram, bizim arxada, həkimimiz yox, nə elə bir vayenimiz yox, qüvvəmiz yox da, bizə kimsə kömək ola, harisə çıxardas ola. İndi mamanız da bu qayda yaralı, indi oldu ki, yoldu, getdin, ya dünyasını mı dəyişdi, ya haradasa bir gücümüz çatmadı, təcilləsi olduq. Gedərsən adım, mənimlə aparım, gedək tam. Dedilər ki, yox, ölsək də mamamız da, biz harisə, ölsək mamamız burada qaldı mı, burada da qalasın. Deyirəm, el utanır, adın qadasını alım, özün kömək ol, harada nə qırılacaq, qırılacaq. Necə ki varam, mən düşman gözüm qabağında bunları tərcih etmərəm, aparacağım. Gəldik, bunlar çıxıb, dəsi bir yuxarı qayanın başında, hamısı gözlədilər, biz də gəl görə çıxdıq, Allah kömək olsun, yaşlı insanlar vardı. Madi dayı bala, bunlara qurban olub qalma, gəl qoşur bizə gedək, uşaqları götürək apara. Dedim ayda, görün o uşaqlar anasından ayrılırsa, valla mən də sizinlə şərikəm, qoyaram burada, yəni bunu hara kimi apara bilərəm mən, yaralı vəziyyətdə. Bu tərcih edək ki, aparıb uşaqlar gedir, uşaqlar anasından ayrılmır. Siz mənə görə qalmayın, izinizlə gələcəm, qismətdir. Nə qədər gücüm çatırsa, tərcih etməyəcəm. Gücüm çatmayanda, indi gələrlər, gətirər, gəlməzlər də arada qırılıb qalacaq da. O üçü yenə qalın, orada elə bil ki, iki adım adam haqqı Səlim dalınaldı da, iki adım aparmadı. Hücre vəziyyət, bilir ki, bu vəziyyətdə arəsə gedəsi diyor, kirmitsə qoydu da, yetdi. Allah uranı xeyir eləsin, əkəşin özün sani mənliyim. Mən noldan götürmüşəm, sahra kimi gətirdim. Bunların dalından gətdi. Ha, qalqdıq orada, 150-də, bax, elə bil, o məni də, aqsaqqallar, Allah kömək olsun. Yəni, istəyib bilər, nə deyə day bala, buna görə qalma. Gəl, bizə qoşul gedək, uşaqlar götürək, deyidim ayda, ay hanım. Görün, daş kəsəndən də var, doğru dişimizdə, orada yaşlı insanlardan idi. Dedi, o zonalarda olmuşam, yoxsa indi oradan deyə bilmərəm. Deyidi, gəl, alın kəsində bunlara gül olub qalma, gedək. Bizə qo dəşdə, çıxa bilər, gülə bilər. Dedim, görün, o körpələr anasından ayrılırsa, mən də sizinlə şərikəm, bu yaralıyı mən ərəkmə fara bilərəm. Halisə bir arxa yox, bir köməm yox, bir maşın gələsi dur qabağıma, nəyəsə bir harəsə təfil verəsi döyləm. Daha bu mümkün olmayan bir şeydir. Uşaqlardan soruşmuşdu, onlar da soruşdu. Deyirdi, biz ölsək də mamamız ölərik. Dedim, Allah uğrunuzu xeyir eləsin, bizə görə qalmayın. Ayağınız tutub, izninizlə gələcək. Gücümü çatan qədər gedərik. Çatmayanda da, indi ardından nə olacaq, olacaq qismət Allahdandır. Adının qadasını alım, Allahın deyir, Sönmədin bir gözəl şiiri var, deyir, dilimin əzbəridir, qurban olun mən adına. Odun alovun içində aldı məni qanadına. Ondan kömək istəyəni yetişibdir imdadına, salib orustan, ahunu tordan qutardağam. O adının qadasını aldığım daimi mənimlə olub. Mən o mağaranın içində şəxsən olan devirdə əzimin zəni sübəlsəm, insanlar həyəcan keçirir, dürəkdən qorxur hissiyyət. Məndə sırf necə bu qayda sakit idi, o qayda da o mağarada sakit idi.
Mən Latındaykən bir posta duranda bax səhər-səhər idi, təzədən yerişirdi. Altdan çoğarı bir pavorotdu. Düz burada iki dənə tuşdu. Yəni hücuma gəliblər. Bax bu şeyin başında. Elə bilmə Allah Taala'dan qanat yaldım. Heç bəlkəm də o vəziyyət eləməzdim. Çörüşüb tığrandığımla, açdığımla bir elimin üstündən güllələr getdi, açışıma baş verdi. İndi o tərəfini keçəndə Allah rəhmət eləsin. İndi o sərmayəni gətirdik, bax bunların yanında bir həmin o köhnə mağazin yeri var idi, Putka. Uğuryan. Orada Meytxan gəlin dərs edirdi ki, artıq evdə axşam saat 3 idi paşdıra deləndə yandırdılar evin yanını. İndi ot yandırdılar, ev yandırdılar deyə bilmərəm Qaraçanlı. Biz olduğumuz yeri fakt yandırdılar. Bu momenti da dedilər ki, ermənilər izimizə düşüb. Bu vaxtı bura gəlirsə, deməli, dalımıza gələ bilər. Bölünməliyik. Köhnə, insanlar, köhnə qruplar bir. Bu, Meytxan gəlindəsi də özüsün ayrı yola tapıb getməlidir. Bu boyda dəhsən biz arayasa çıxa bilmərik, yaralı, yaşlı, qocalı. Ha, bölünməliyik. Bölünəndə də, yenə də, halalı olsun deyə, yəni bu mən insanı vurdum, duyu kimi seçim yox, sadəcə Tanrı qarşısında öz insanlıq vurdum üçün yenə də həmən qadını götürmüşəm, gətirmişək binə yerinə. Binə yerinə gətirəndən sonra oradan bizi səhərsi günü Mahir idi, Habir oğlu Rüstəm, bir də mən. Gördümüz, Radvetka kimi getdik ki, Nəbul Kuşağazında bunların bu qırıldığımız yerdə meyitlər yoxdur. Yəni, gedə yurda yaqın ki, bunlar saldı ki, ordu olacaqlar. Getdik, gecə-gecə, dağlardır, qadın alim ayarlı, ucu-bucağı görürmü, deyirsən, açıb dağa çıxacam, bundan sonra bir spuska düşəcəm. Yoxdur, o dağlar hədsiz, ucuz-bucaqsız dağlardır. İyul ayında çıxmışaq, biz qarın üstündə uzaq olsun, əyən bizə qırıq pırtıya, yaxud sürüşüyən yollam. Pasiolkanın başından o başına kimi dığranarsan ki, bəlkə o dərənin bir yerində bir tutmağa da yer yoxdur. Yəni elə bir sıldırımlı yer alınmaz bir yerləri. Durun necə alın? Yayın, özdə, iyun, iyul ayında biz çıxmışaq. İndi təsəvvür elə o vaxtında, yəni o qarlar ərəməyən, ucu bucağı görünməyən, yüksək dağlar, yəni uzunlardaydım. Axtara-axtara getdik, Nəbi kağızına, qıraqdan gedəndə iz var idi. Yüz faiz dedik ki, bunlar buradadır, buraya yolaq gedib, qarda izinə düşüb. Biraz gedəndə gördüm ki, yox, buradan yuxarıda Çinə var, buradan yuxarısı görünür. Bunlar da elə bilər ki, o qədər beyin düşmancılarla vurulur ki, evladı seçmir, yəni bizi seçmir. Elə bilir ki, düşman gəlir özlər özlərində, indi özlərində dər ki, qoy yaxınlaşsınlar, heç olmasa balaların da ailəsinin intiqamını bizdən aldıqlar da, Yürmən adından. Mən də bunları görəndə dedim, ah deməyin, filan kəsi ya, birdən güllə açarsın, hansı filan kəsi deyə, obşu təzdən sevmişsən, filan kəsisin, gəldi, obşu öpüş görüş təzdən, söhbət ki, ailəm filan yerdə, uşaqlar da gördülər, öpüşdülər, görüşdülər. Təzdən burada qalanlar getdi. Bunları yığıb gətirməyə, mən də sözünü bərdə qaldım da, mağarada qaldım da, nəyə getməliyəm? Gedir, bir də dablar gedir, gəlməyə, ailəsi gedir, özü gətirəcək. Gəldi, yığışdıq bunların yanına. 5 gün, 3 gün. Yavaş-yavaş dostlarım gördük, sıxınlaşır. O mənim üçün elə bir yolları bəxş edib ki, ömrü bu verilməzdi. Gəlib yığışırıq, hopşu, həmin mağaraya bunların yanına. Bu qardaşın yanında. Bizim indi insanlarımız gör nə qarır. İndi yenə yığışmışaq, bunun kölgönə yığışmışaq, bunun yanına yığışmışaq. Deyir, biz yaralıya, körpüyə, yaşlılara baxa bilmərik. Biz, onlar bizi şəldir. Yəni, gedib ki, də beşim gətirəndə, yələğimizə dolaşasıdır. Ay yoldaş, niyə ayrılmalısın? Niyə getməlisən? Bax, bəlkə desəm, bu çölə Şakif Hafazanı ən çətin acınacaqlı bir vəziyyət dələşlər olsa, çöküb yalvararlar çatmıyım bizi. Dedim, ey Lutanır, adının qadasını alın. Mən özümü qorumağa gəlməmişəm, bu silah özümü üçün götürməmişəm, xalqımı qorumağa gəlmişəm, xalqımın yolunda qurban getməyə yeni hazıram. Qorumuyum, ölsəm sizinləyəm. Öləcəm, mən sizi tərk etmərəm, sizinləyəm. Gözlərinə işıq gəlir.
Pahut verecek, gözlerine çıkacak. Hocam en çok hangi çağda kaldınız en çok? Nebi çakasından. Nebi çakasından kaldınız. Nebi çakasından. Ucu bu göreyim yani özü bir 6-7 kilometre yol yani gidip gelmek. Yani girmiş yani vakolar için yani kabakta çıkmış ama arkadan. Yani tercih olmuş 93 yaşında körpü hele yaşlı. Çağ uzunuydu. Çağaydı. Çağını çizdi. Nebi ündürüydü. Kaçak Nebi'nin çakasına cif gelmeye. Ölüsü 6-7 kilometre. Kentten olarak. Mağaradan kendi gayret için gidip nesi getirmeye ölüsü 6-7 kilometre yol zevk edildi. Birinci ayın 18'i o size huzur meyletilen. Onda Allah yakın idi. Kentten ile bir mesafemiz yok. O çağına daha kayıtmazdı. Bir de onlar da orada kalmak mümkün değildi. Orada pastayanlı hem heyvanlı ağzıydı yığıp aparmak için. Orada her dakikada çitebilirdin. Orada mümkünsüz bir yeriydi. Orada sifte yani bile böyle çoğu tebrikçin çıkmıştı. Ama ondan kabaksa o barıttı değildiler. Yukarı kaçan evini çakası değiller mesela. Ama onu biz o kadar aklımız kesmedi ki burada bu vaziyete rastlaşabilirdi. Daha şimdi onu kesseydi belki hem de şimdi yediğinde sonra belki arası çıkabildi. Bu dertinde düşünmüşsünüz çetlere. Ne tarih? Şuraya aktarmaya. Ha. Biz şuralara bakacağız. Ben benim öz dersim diyebilirim ki bak yani bu 13 insan erdim müdafi ettiğim insanların hiçbir körük hiçbir şeyde çelmeyip. Bizim şahsı yani produktumuz da bakunumuz da gidin özlerine sorucun yani o bizden yaşayanlardan. Yani artılamasınca zapasnoyumuzu getirmişek de koymuşak da yer gelse başka yerden cif aktarıp da tapmışak da gelmişek de yani bir yerde istediğimiz gibi yer gelse bir dersi ermeni mal getirirdi. 20 tane sonun sonaydı. Bir çay mı sola? Ha, tamamıyla mal sırf soğalif yoktu. Hiç aktarsan tesadüfen ile bir şey ülkek kimi dağ şey van için tapabilirsin. Böyle rastlaşabilirler. Yoksa sırf yok da parf gidiyorlar. Bir gün ile böyle uşaklar gidiyordu. Dedi ki bes böyle bir kendi bir dest mal dahil oldu. Bunu izledik. Gelip yanımızdan çizen de mağaranın arka tarafından. İneğin biri şuralı atalım önüne. O da kısmet Allah'tandı. Necə ki o Yusuf Peygamberi ki kuyudan çıxardı, dəvə yatır. Yani oradan su çıxaran kimi. Oynak orada yatır. Nağarılar kalmır. Biz onları görürüz, onlar bizi. Yok, nağarı kalmır. Direkçi biri kalsın, aparak gelir de bulanı. Bunlar uzaşanda bu ineği götürüp de getiririk. Yani bizim dalında bu mağara gelir. Getirir mağarası alırız, sonra tezden bunları izleyirik. Bak o cümleden o Hasan'ın özünden müsahibe götürürse o zaman onun özünden sual verebilirsen. İki tane ermeni deyilə bil təhvil verir faciası qaydırlar. Qaydırlar. Taşın dalında biz uzaq başı 50 metre mesafemiz olar. Patalok artık yoktu. Onlar açıq şivoy meşeğinlerdi. Axtama təlimdə dedim Hasan, koy bunun ikisini de aynı moment piçim. Silahları götürək sizin de olsun da. Yani təyimən bir şeyin yok. Xasa qayıtdı ki, qadanalım balana qurulun. Məhli yok da, qadanalım deyir, dön yıxılmaz. Bunları aktarış için çıxarlar. Çıxarlar. Bizi bədbaxt edirlər. Atmaq qatı qadanalım. Daha bir daşı altdan, bir daşı üstdən yaxşı atmaq yok. Qayıtlar onu düşdü, getdi. Söz onu yok. Yani geldi şuralar. Oynaya biz yavanlıq kimi sağırdıq da. Katığında yedi, sütü yemekte kağırdılar. Allah şunu olsun, Nergiz bizim pişlerimiz idi. Yani yemeği, yaralı uşağı var idi. Sermayen kollar tutmurdu. Böyle daha büyük kızları böyle çömelebilirdi. Ama bunlardaki özleri için Allah şunu olsun, ayrıldılar. Özleri için de ben diyebilmem, ilişkilere de karşılayabilmem. Ne de hiçbirinin yerine bir sohbet de diyebilmem. Herkesin özüne öz boyunladı kardeş. Öz tuşlara da özler cevap verebilir. Ama şahsım benim ettiğim evvelsiz bir insanı tezden ciddi şey o şeceremde 3 tane yaşlı. Koca 3 tane cavan əskərlərimiz. Elə bil biz kendi giden vaxtı mağara yolunda onların izini istedik. Geldi o köyüne kırıldığımız yere bakanda oradan 20 nefer arası cürof gedenimiz, 12 nefer ölenimiz olur. Orada onun şahazını taftık. Şahaz yazıp koymuştular ki biz filan yerdeyi, çeker bizi aktarması istemez. Bizim içimizdeki kadın baba var idi. Onunla elə bir 10 yeznesi o kentdeydi. Orada 3 nefer içindeydim. Sonra geldi şahazla getdi bir dəfə elə bilirəm ki gəzdik tapvada.
Sonraki dəfə onlar elə bir gəlmişdi, avtobusun dalına kağız qoymuşdu, yazmışdılar. Yəni, ölənlərinə də sift edilmişdi, Allah rəhmət eləsin. Bildi, əgər şey eləsəniz, biz yaşayırıq da filan yerdə. İkinci dəfə adres vermişdilər ki, elə bir avtobusu yanmışdı kəndin qırağında. Biz kəndə girirsəniz, kənddən dərə yuxarı. Elə bir hələsə bir 150-200 metr gedib meşənin içindən. Oradan bu tərəfi səsləsəniz, biz çıxacaqsınız. Yəni, sizi görüb qarşılayacaq. O cürə biz getdik, onlar tapdı. Sonra onlar gəldi, qədim dayının yerinəsi idi, yanına görüşdülər. Elə bir, birinci dəfə aparmadır elə biləm, qaldı. Sonra gəldilər ki, qədim dayı yedinəsi istəyir, bir gün, iki gün qoy bizdə qonaq qalsın. Qədim dayı apardılar, ondan sonra onlar çiriz qədim dayı bizə gətirmədilər. Apardılar, ondan bir dəfə də gəlmişdilər. Biz aşağı düşən də vardı çaxasına. Onlar yoskisi gəlmişdi deyəsən. Uşaqlar çöldə belə sərilib də şeyri günəşdənirlər. Bunlar dərədən çıxışına gürlatırlar ki, görə bunlar elini qorxurum da, puaq da atdılar. Bunlar da taraf-taraf sözlərini atdılar da, mağara girdilər. Biz də uşaqlar idi bir də mən, çəlmədən papazan, buram o mağara getdim. O sönməcinin yanına da, özləsi. Yanına gedəndə, gələndə dedilər ki, deyir, bir güllüyünlə deyir, hamdir mağara dondu, əfəndim, deyirlər, ma əfəndi, deyirlər. Əfəndim, deyir, qədim deyim, hədə qismat idi, indi gəlib səhət sürünü məndə, deyirdim, qadan qalmalı, elə bilərəm ki, bir doyuşan da əmələ gəlib, yəni məndə yerdə qalan yox idi, bir atana idi, nə, qardaş bazı idi. Elə bilərəm, dünyaya yaramışam, yaramamışam, bizim öz körpəmiz olsaydı, yəni onda insan yaşamaq istəyir ki, yəni onu arası çatırım, onun əlin arası yetişdirim, onu da şey olurdu. Ona görə indi ona dedi ki, bax o qayda, yəni əfəndim deyir, əqədin dəymədi, hamı uzandı sənə. O əylmədi, bax onlar üçün aparmışam, kartoşka səftirmişam. Özümü sülər, yəni mənə atıblar ki, ayıbın istəyin. Deyirdim, bəlkə məndə şey var idi xavarlarda, rəhməti Turqut Özal ölməmişdi, o davabası var idi, tələbat ki, kəlbədər qaytarılmalı idi, boşalmalı idi. Ha, deyidim, qaysa, insanlar heç olmasa bunların özüsünü yaşayıblarsa burada, az da olsa əllərini atanda bir nəyəsə, daha burada bir istifadə üçün kartoşka da səpişdi. O mağarada qırılanları, gedib, bax, razıbət keçimi yoxlamışaq, yuxarıda gözləmişəm, aparıb dəfn eləyiblər, yəni elə demişək. Yəni, burada istənilən ki, mən girmişəm kəndə özümü sülərlə, demişəm də bunu, ola bilər rastlaşarıq, qarşılaşıb biz atışaq baş qatanda, siz arxada balalarınız var, ailəniz var, qaçmanın yana çatın, çarəsə çıxarda biləsəniz. Yəni, biz bu vəziyyətlərlə döyüşmüşək, qardaş, biz bu insanlar, mən deyərəm ki, bu qayda insanlığı kimsə vallaha edə biləsi, yəni elə bir vəziyyətdə mənə kimi bu qardaşların özündə əlində silah var idi. Bir dəvə deyilsin ki, bax, biz əcəyə hər hansı o yaşlıların, o körpələrin, hansınasa bir insanı yollar edib qoymuşam. Amma hər biri dəblər bax orada, hər birini mən demirəm ki, elə-belə dindirmədə dəllərə ki, nəsə verib bunu deyirir, yox. O bir də prostus sağ olsun. Mənim üçün kitabda bir neçə yerlər verib, yəni yazıb da, şiir də yazıb, onların verdiklər hədiyə. Yəni, şiirdə də xüsusi yerlər verib, adıma da şiirlər yazıb, kitabı da gətirib verəndə, yəni, bu qədər insan həyatını müdafiə etmiş bir insana hədiyə, yəni, müəllifin özündən də eləyib. Bundan böyük bizim üçün başqa bir nə ehtiyac var, qardaş. İndi Allahın da böyülünə şükür, mən bir dənə o sizdən o kitab yazan, qanlı kağı kitabınızdan dediyinizdən, prosto o cədənin özü əsr cədəliyə eləyib ki, əsr qəhrəmanı. Qəhrəmanlıq poemalarda, əsərlərdə bu əsərin yazısılarında bir qəhrəman olmalıdır. Uğurda ikinci bir qəhrəmanlıq etmiş hansı bir insan olur ki, uğurda xəyanəti birbaşa
müşrik özüne götürmesine ben bunun özünden de yani söhbet edemeyeceğim. Diyelim de yani bu mecbur yani. Şimdi insan eğilirse bir tarafa çıkırsa çıkış yolunu kimde görmeli. Burada çıkış yolu yoksa ben de isterim ki mesela sunansı vezir. Ama ben hayatıma risk ederim. Ben hayatta vatandaşlık borcum için. Bu insanlığı yani Tanrı karşısında, devletimin kanunları karşısında yani bu silahı götürmüşemse bunlar için götürmüşem. Bu insanlığı etmişemse ben vatandaşlık borcumu layıkınca yerine getirip etmişem. İkinci bir şey için yok. Ama vatandaşlık borcunu devlet yerine getirebilir. O kişi niye gelmedi sana onunla? Ha? O kişiyi ben bak pustula, kuturacağı, kardeş defelerle yalvardım da. 3 güne gitmeli, 5 güne gideri. Narahat olma, hiç yerde tercih etmeyecek. Bak gücüm çatancım, neyse ki balalarını götürmüş ya, yer gelen dalıma da götürürüm valla. Yani çıkak gidek. O dedi ölerim, ben bu vatandan içeri gitmeli. Gitmeyeceğim, ben ne kadar evlerim. O da senin. Neyi kestiyiz? İneği kestik, bölüştürdük, hamısını götürdük yollara. Bir bir iki günlük götürmüşsün, üç günlük biraz kanatının akran değil, sırf yani düşür Allah-u Teala'nın böğrüne, bugünkü gününe, yani inanılmayan bir vaziyetlerden Allah-u Teala bizi cedir bu güne kavuşturdu kardeş, şükür böğrüne, naşır da öyle. Ben Allah'ımla ömrü boyu naşır da öyle. Ama insanlarımla naşırım, kanunlarımla naşırım, devletimle naşırım. Çünkü kardeşim benim öz hukukumu. Bak ha biri var bak bu da özlerine kısmat. Bak bu benimle çıkanlardan yer cihazı hiçbir insanını kıyılamayanların. Altının maaşını da var, ev eşiği de var. Ben bu günler yaşamaya yerim yoktu. Yoktu. Bak bu da yatakhanadır. Sırf ben işten gelirimse bir yürümeye yerim yoktu. Öyle dava dalaşla, kapı ağzına, vanan içinde çimmeye ben gidip çimmeye. Bu ne ki ben günler bir günüm. Ha çöpü olmuşsun ben öyle. Ben vatana ne ter hizmet edemişim. Ne ter bu vatandaşta borcunu kimse bir yerine yetiret. Bir çöpe yoğulun balası başta oturanı yoktu mu? E bize de bakadı ha olmaz mı kardeşim? Ne sebebe göre ne asasa göre bak ayda 1500 milli kahramanına verirsen sen ben hansına girde kalmışım? Hansı kahramanlık elememişim? Onun katına der bu cede beyde yeni yer ilediğim insanlığı yani gayretli olucu desteme vatanda yine ikinci kahramanlıktı. Devlet varsa, kanun varsa, onu araştırası bir insan varsa, ikinci kahramanlığı ben eləmişim. Ama niye ben tapmamalıyım? Niye ben şimdi insan numune kimi gösterilmemelidir, halkusun numune kimi bilinmemelidir? İndi ben de bakın, sana tarif ne tarif edeyim kardeş? Deyim, senden yaxşı yok, ne tarif edebilirim? Hı? Öz duruma bakayım, öz düştüğüm vəziyyətine, yettiğim insanlığa, getdiyim yola bakayım da, ben seni tarif edeyim ki, senden yaxşı yok, diyebilmərəm vallahi kardeş. Adam öz değerine göre, insanlığına göre de kıymetini verebilir. Elə bil orada babadan önce seher ayrılanda daha mümkün olmuş. Gelme istemeyip, yani o ne kadar təcrübə elədiysə, 3 günə getməlik, 5 günə gedərik, koruma. Yani sen hiçbir yerde tercih etməlik. Vallahi aparıp çıxarlar, o dedi getmərəm. Onda biz elə bir tane inəyi erməndən götürdüğümüz inəyi kəsdik. Yol üçün azıqa dağdırdıq, onun üstünde pişirip koydular. Onun sonra səhər səhərdən çıxdı, gəldi, kəndə girəndə baş tərəfdə. Məndən qəti nəzər elə bilirəm ki, uşaqların da gözünə görünüb. Baş evdə, anar üçüncü tərəfdə bir nəfər var idi. Deyə bilmərəm, müasirə həyatında qalmış insan idi, bəlkə bizi görüb gizləndi. Harada oldu? Başdı bir kəndindən. Yoxsa erməni şeylərindən idi, onu da deyə bilmərəm. Baş evdə gələndə dəsidir. Çölə doğru çıxmışdı. Bizi gördü gizləni, lakin o evə yəni biz də üzrumadıq ilə iş bildirmək də olmalı. Ondan sonra da indi şükür Allah-u Teala'nın bölünə gəldi, Tərtər çayın qırağına. Harada keçdi Tərtəri? Tərtəri. Yok, kamışlı körüsü tarafından neyden, elə bir kamışlının alt tarafı. Oranı yandırmışdı lan. Sırf evler toğla, bir iki tane toğla kalardı. Ev tamamıyla yanmışdı çayın kralı. Elə bir gələndə de sağ olsun, biz məndə o kadar üzmə yoktu. Çay eriydi, şuaklarımızdan. Ama Tərtər çayına göre sönməzin özü bir kəndir götürmüşdü. İri uzun kəndir idi, samalyot kəndir idi daha doğrusu dediler. Götürmüştü onu elə bir çayın bu toyundan o toyuna ağaca bağladı. Bu toyda da ağaca bağladı. O tayda da belki ağaca bağladı. Ondan sonra yani çay çoğu olduğuna göre çan üzülür de ayağını bırakmasa bıraksan gedersin. Yani sırf yoksan. Aparası düzeltirdi. O vayda kendinden tuta tuta geçmişe geldi.
Sonra elə bir sakit sənud meşənin başında akşamlarda. Oranı səhərə yaxın durduq tərpəndi. Gidəndə elə bir qoşqarın ətək tərəflərində idi. Güllə atdılar. Bizə tərəf vaxtı. Bir neçə güllə atdılar da dayandılar, atmadılar. Amma fakt ateşə tutdular biraz. Heç kimə də dəymədi. Keçdi, gəldik bəri. O ardışdıqdı, Şamlıq, balaca xırda çoğulluq kimi şeydi. Onların yanına sığındıq, orada axşamı gözlədik. Amma bizdə başda yuxarıda ermənilər var idi. Faktı, dağın başında. İndi razvetkası idi, postuydu deyə bilməzdi, var idi. Maşın yolu ilə bil açmışlar. Axşama kimi, şəhər qarşına kimi orada olduq. Şəhər qarşında oradan dağı qalıqdıq, qadan almalı. Belə məhliyə-məhliyə, yəni sırf. Məliyə-məliyə başa çıxanda adın qadasını almayarlar. Gəncənin işıqları, şəhərin işıqlarını göründə şükür böylünə ilə. Yəni biz də azadda çıxa bilərmişik. Düşdü aşağı gəldi. Aşağı gələndə Yahya ilə Qəzənfər deyəsən yoxa çıxdı. Biri yoxa çıxmışdı. Yoz ikisi də olmuşu aşağı dərədə ondan da ürüb dəqiq yoxa çıxmışdı. Sonra qalxdı yuxarı, dağın bu yüzündə biz təxmini nəzərə götürmüşdük. Murovdur, Murova gedirik. Murov yox, Qoşqar dağıymış. Biz getdiyimiz dağ, çıxdığımız dağ Qoşqar dağıymış. Bu oradan ücret dağın bu yüzü lafqayalıq idi. Bu qaşına getmək olmaz, mümkün deyil, ermənin tərəfdir. Yəni avtomatik vurula bilərdi. Bu yüzlə getməsində təxmini biraz getdi, gördü ki, yox, qabaq, lap surumdur, gedilərsə deyil, məcburən yolu başlayıq düşəsi oldu. Aşağı düşəndə qayanın arasından bir daha Allah, qadın, binə var, mal var, qoyun var, halilə, daha bura har olsa düşməli, tartı atmışaq, azadlığa çıxmışam. Şükür bölünə, bizdən qabaqda həmən ki, yoldular gəlib çıxmışdı, əzdən erişən olsun. Gəldi, töküldü, biraz da nə bilim, o qollarına baxdılar, axıldadılar, biraz çay sürək verdilər, şen olsun, nə bilim, qatına zatına, biraz yedi. Sonra bir atlının yanına bizi qoşdular ki, aşağı kəndə aparırsan bunları. Gətdilər kəndə, kəndin qıranında da bir dənə dərsin aşırıydı, elə səndən də oxuyası durdu, elə bir sazı yanımıza qoydular, biraz başımızı qatmaq üçün. Sonra bunlar harəsə məlumat verdilər gəncəyə. Yəni belə bir şeylər var. Sonra axşam üstüyüz elə, gün ortadan sonra idi. Bir qazəli şikayət edilər. Qazəlisə bizi doldurdular. Gəldi taş kəsənə doğru gələndə. Ama demişdim, qorun boy, yəni çatsa çatanda. Hansı yeri aparırlar aparsın, benzin zapravkasını zapravkanı dolduraqdan. Onu da gəldi taş kəsənə çatanda bizi polislər saxladı birinci. Polislər saxladı, qaldırdı polis idarəsinin qabağına. Polis idarəsinin qabağında mühasirədən çıxırsanız, niyə belə təmizsiniz, niyə bu vəziyyətdəsiniz? Vay, buraya biz indi çıxmışıq da prosedurmaya indi gəlir. Zirin, zibrin içində, palçanın içində mi çıxaydı? He? Yani bizim əlağımız yoxdur mu yüməyimizə? Çay yani. Qalmışıq, kağıda bəstəyir o başına. Ha da indi, əmək ki, deyirsən elə onda bir çıxmaz da, orada qalmışsınız, orada erməyə girov gedəsə deyirik. İndi qismətdir, təmizləyəndə, indi gücümüz çatandan yüymüşük də, təmizləmişik də. O vaxtı biz Laçında olanda, Laçından çıxanda, Allah qadanım. İnanırsan, maykanı bütün paltarı qaynadırdıq. Sırf. Bax belə, tamamilə deyirdin ki, evin hamısını dezinfeksiya edib, tərtəmiz yüyürdün. Çeynirdin, sivirsini, axşam yatırdın. Səhər Allah, qadanım, qalxı belə çıxardırdın. Bax, papacan, elə bir qoyun sürüsünü otdağa bıraqsan. Bax, köpək oludun. Bit o qədər idi, yəni. İndi o vəziyyətdə biz yarışmışıq ki, yaxsan, saqqalın, bax, burası var mı? Burasında da var idi, yəni, Allah kömək olsun, ümmət daha yaşayır. Başlı bildə sizi kimsə? Ümmət dayı, bax, başlı bildə biz sırf o vəziyyətdən, bitdən təmizləyən Ümmət dayı dedi ki, bəndə elə bir dərman var evdə, yəni 6 ay ömrü boyu nə vəziyyətdə olursan ol, bitsə ayağın gələsi dönür. Yəni o dərmanla bizi təmizlədi, yəni sırf mən də saqqal qırxma fikrində deyildim daha doğrusu, mən də o qətilli çıxandan sonra mən üstümə düşdülər ki, yox, ola bilməz ki, yəni biz eşidirsənsə, usaqqal təmizləməlisən, da cavansın da, yəni sırf özlərinə qatdılar, təmizlədi.
Ama bir tane mezar temizlemedi. Sırf o böyle sakallı gelmişti. Burada da Allah kömür olsun. Ümmet tabi bizi yani o zulümden, o pitiyarın arefesinden sırf o kurtardı. Şimdi termanlandık. Ondan sonra böyle sakallarına ciddi, bedenden de ciddi. Yani az da olsa bir rahatsızlık tapabildik. O ümmet tabi doğrudan evvelsiz yani hekim idi. Mal hekim idi. Ama insanlıkta Şehriyar'ın da kolunu o sarıf ha? Sermayenin kollarını uzağa attı. Şehriyar'ın kollarını uzağa attı. Hiç ömrü boyuların, bak bu balaların, anaların ömrü boyu. Ne için bana yok? Ben vatandaşta bozdum, silahla yeriydim. Benden katı nedir o için? Büyük yani insanlık eylemiş. Yani onların belki de hiç bu hekim kim onların manilemesi, onların hiç tutuldu da olabilmezdi. Yani onlar sırf bedbaht Türkçe edebilirdi. Ama o insan o mal hekimi olmağına bakmayarak o kadar simlemenin, o kadar vaziyetlerle o bedeni kaynatıp getirmenin en büyük yani sebepkar olup kardeş. Şu insana ben derdim ki belki de nefes olunmayan bir hekim olur. Şimdi